Gəlin butulkalardan birini partladaq. Məhkəmə onu partlatsın və kameraya çəkilsin. Beləcə əmin olarıq ki, həmin butulkalar partlayıcıdır və təhlükənin radiusu nə qədərdir? Bunun iddiaçıları məhkəməsində təqsirləndirilənlərdən İlkin Rüstəmzadə deyib, aprelin 8-də 8 iddiaçının işi üzrə məhkəmə prosesi davam edib. Məhkəmə sənədlərin tədqiqinə başlayıb. Proses zamanı 3 təqsirləndirilənin Şahin Novruzlu, Bəxtiyar Quliyev və Məmməd Əzizovun evindən götürülən butulkalar və bağlamalarla bağlı mütəxəssis və ekspertizaya elan edilib. Ekspertizaya 22 ədəd şüşə butulka verilib. Rəydə bildirilir ki, butulkaların yarıdan çox hissəsi çəhrayı rəngli maye ilə dolulub. Ağzı parça tıxacla bərkidilib və üzərinə benzin şar keçirilib. Ekspertiza mayenin benzin və az miqdarda mineral yağlardan ibarət olduğunu və partlayıcı olduğunu, həmin partlayıcının təhlükə yükünü müəyyən etmək mümkün olmadığını bildirib. Ekspertiza Məmməd Əzizovun evindən götürülən bağlamanın içində marixuana, Bəxtiyar Quliyev və Şahin Novruzlunun evindən götürülən bağlamanın içində həşiş qətranı olduğunu bildirib. Ekspertiza rəyi 2013-cü il aprelin 10-da tərtib edilsə də, istintaqı 19 iyunda təqdim olunub. Vəkil Əsəbalı Mustafayev 2 ay fərqi belə izah edib. O Molotov kokteyli adlanan butulkalar heç vaxt cinayət məcəlləsinin 228.1-3 maddəsinin predmeti ola bilməz. Çünki həmin maddə silahdan söhbət gedir. Ancaq Molotov partlayıcı qurğulardan, silahdan söhbət gedir. Molotov kokteyli isə tarixən yandırıcı maddə kimi tanınır. Və buna görə də o həmin maddə ilə onu təsdiq eləmək olmazdı. Biz bu şübhəli informasiya vasitələrində, məhkəmələrdə bu məsələni qaldırandan sonra istintaq götürüb saxtakarlıq edib, onun üstünə 2 ayda şpris yapışdırmaqla onu partlayıcı maddə həddinə çatdırmaq istəyir və ekspertizada burada ona dəstək olur. Məsələn, elə indi elan olundu ki, ekspertiza rəyi bu barədə, bu talqalarla bağlı ekspertiza rəyi 10 apreldə tərtib olunur, ancaq 19 iyunda istintaqa təqdim olunur. Yəni, 2 aydan çox keçir. Bu, o deməkdir ki, bizim fikrimizcə, bizim ehtimalımıza görə bu dəfələrlə ekspertiza rəyi görünür ilk dəfə veriləndə bunu yandırıcı maddə kimi verir. Ancaq istintaq razı olmadığı üçün onu təzədən... Yəni, burada söhbət, alış-veriş gedir istintaqla ekspertiz arasında və bu da bizim bu qənaətimiz ona əsaslanırdı ki, ilk gündən heç bir sənətdə işbiricilərin olması barədə heç bir məlumat yoxdur. Məhkəmə aprelin 10-da davam edəcək. Gənc fəallar ötən ilin mart-aprel aylarında saxlanılıblar. Onlar qanunsuz partlayıcı və narkotik maddələr saxlamaqda, habelə kütləvi ixtişaşlara hazırlaşmaqda ittiham olunurlar. Gənclər ittihamları qəbul etmir, həbslərinin siyasi sifarişli olduğunu bildirirlər.